Dövlət tərəfindən xidmətinin həbs etdiyi keçmiş şirkət rəhbərlərinin məhkəməsi yaxın tarixdə başlayır. Kimli adam bilirsinizmi? Ramiz Mehdiyevin əsas adamı Rasim Məmmədov. Baku Steel Company-nin rəhbəri. Azərbaycan da armatur istehsalı, dəmir istehsalından məşhur olan hər kəsin uzun müddətlik qənimidir. Baku Steel Company şirkətinin sabit rəhbəri Rasim Memmedovun cinayət şəhli məhkəmə icraatının vaxtı məlum olub. Pravda ə, azın əldə etdiyi məlumata görə Bakı Ağır Cinayət Məhkəməsində keçiriləcək ilkin hazırlıq prosesi avqustun 26-sına təyin edilib. Cinayət şahidi hakim Leyla Əsgərova Memmedovun sədrliyi ilə aparılacaq. Xatırladaq ki, Rasim Memmedov 2021-ci ilin fevralın 1-ində dövlət təhlükəsizliyi xidməti tərəfindən həbs olunur. Rəsmi məlumata əsasən, Bakus Steel Company MMC-nin müşahidə şurasının sədri Məmmədov Rəsim Həkmət oğlu vəzifədən irəli gələn səlahiyyətlərdən sui-istifadə edərək ölkə ərazisində metalurji sənayesinin inkişafına, fiziki və hüquqi şəxslərin hüquqlarına, dövlətin qanunla qorunan mənfəətlərinə mühüm zərər vuran qanunsuz əməllərə yol verməsi ilə bağlı faktlara dair daxil olmuş məlumatlar DTX tərəfindən araşdırılır. Başlamıç geləşçilər Rəsul Məmmədovun müvafiq vəzifədə işlədiyi dövrdə öz səlahiyyətlərindən qulluq mənafəələrinə qəsdən zidd olaraq istifadə edib rəsmiləşdirilmiş satış üzrə məhsullara daxil edilmiş pul vəsaitlərindən 13 milyon 200 min manat mənimsəmə yolu ilə talamasına 42 milyon manat dəyərində istehsal olunmuş məhsulu israf etməsinə, bu əməllərlə Bakı Stil şirkəni MMC-nin maliyyə ehtiyatlarına və davamlı fəaliyyətinə mühüm ziyan vurmasına, həmçinin müxtəlif şəxslərdən küllü miqdarda pul vəsaiti aldatma və etibardan sui-istifadə etməklə ələ keçirib, təkrar belə düzlüzlük əməllərini törətməsinə əsaslı şübhələr müəyyən olunub. <coughs> Rəslim Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2-ci Ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən istifadə, sui-istifadə 179.4-cü xüsusi ilə küllü miqdarda ziyan vurmaqla mülkməsmə və israf etmək 178.3.2-ci küllü miqdarda ziyan vurmaqla dələrcüzlük maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. <coughs> Rəsim Məmmədov həm də başqa bir dava ilə ölkə gündəmində yer alıb. Dədim kimi bütün dəmiz, dəmir ilə işləyən zavodlar, armatur, bütün bu məsələlərdə hətta kiçik sexrlərə qədər Ramiz Məmmədov bilə vasitə Ramiz Mehdiyev arxasına alara ona Ramiz Mehdiyev oğlum zəbd deyilmiş. <laughs> Dəsən oğlundadın Ramiz qoy. Nəsə bir evli kimi olublar. Yəni Ramiz Mehdiyevin yəni oğlum deyəcək qədər yaxınında olan bu adam Azərbaycan da bütün böyük təmiz istehsal ilə məşğul olan ağır metallurji zavodlarına çöktürüb. Nəinki ağır metallurji, əxırda sixləri belə çöktürüb. Ramiz Məmmədov, Rasim Məmmədov həm də <coughs> Zülfüqarlı işində adı önə çıxmış adamdır. Loğman Zülfüqarının Zülfüqarlı qardaşlarının böyük biznesi dəmiz sənayesində, ağır sənayedə e, imkanlar olbəz etmişlər. Onlar Rusiyadan Azərbaycanə e, milyonlarla dollar dəyərində pullar gətiriblər və Nürəddin e, Zülfüqarlı ilə <coughs> Lomaz Zülfüqarını Heydər Əliyevin özü birbaşa dəvət etdiyi iş adamlarından olublar. Sadəcə Ramiz Mehdiyev, həmin bax bu əlindəki adamla, bax bu Rəhim Məmmədovla Sülfüqarların milyonlarla hətta 100 milyonlarla dəyərində əmlakını mənimsədi. Diri-diri zavodları, bahalı-bahalı dəzgahları, vəhşi kimi, barbar kimi kəsiblər, əridiblər, armatura ediliblər, satıblar. Və bu işin əsas iştirakçılarından bu işdə məncə əsas adamlardan biri də sülfüqarlı qardaşlarındır. Onların burada fəaliyyəti var, Türkiyədə fəaliyyəti var. Azərbaycanlı çox ciddi iş adamlarıdır, milli qeyrətli iş adamlarıdır. Bunların da milli qeyrətli adamlara və iş adamlarına, həlal xuş iş adamlarına dərin nifrəti var. Həmir Rəsul Məmmədov, Həmir Ramiz Məhdiyevin vasitəsi kimi, uzantısı kimi təkcə zülfüqarları yox, onlarla bərabər bir çox dəyərlü iş adamlarını da sıradan çıxartmağa müvəffəq oldular. Bu məhkəmə Həmir zülfüqarların məhkəməsidir. Bu məhkəmə həm də milli qeyrəti olan, millətini sevən, millətinin işçilərini gözbəbəyi kimi qoruyan iş adamlarının məhkəməsidir. Və Azərbaycan məhkəmələri bu məhkəmədə ədalətinə o qədər güvənməsəmdə Rəsim Məmmədov kimilərinin arxasında dayanmamalıdır. Ramiz Mehdiyevin adamlarının arxasında bu ölkənin məhkəmələri dayanmamalıdır. Məhkum edilməlidir Rəsim Məmmədov və onun incitdiyi O milli qeyrətli iş adamları, zülfüqarovların hüquqları bərpə olunmalıdır. Onların əllərindən çıxan əmlaklar geri qaytarılmalıdır. Onların indiyə qədər girov qoyulan əmlakları və zavodları açılmalıdır. Nəhayət, Azərbaycan dövləti Rəsim Məmmədov kimi Ramiz Mehdiyevin 5-ci kolon uzantılarını yox, milli iş adamlarını tərcib edib zülfüqarlı kimi iş adamlarını seçməlidilər. Məncə bu məhkəmə həm də o rolu oynayacaq. Yaxın günlərdə, ayın 26-sında məhkəmə dərzistan şəxslər duyarlı insanlar o məhkəmələrdə iştirak etməlidir. Mənim də imkanlarım olsa, o məhkəmələrdə iştirak edəcəm. Çünki bir millətin ki, milli və qeyrətli iş adamları yoxdur, deməli o millətin dövləti də o qədər möhkəm deyil. <coughs> Bax bu məhkəmə bizim üçün həm də Ona görə maraqlı olacaq